Apşeron rayonunda bıçaklanma hadisesi baş verib. Big Az APA'ya istinaden haber verir ki, hadisə Daxili İşlər Nazirliyinin Ekoloji Nəzarət Postunun ərazisində qeydə alınıb. Qazax rayon sakini 1984-cü il təvəllüdlü Məmmədov Nurlan Nazim oğlu dostu tərəfindən bıçaqlanıb. O, xəstəxanaya yerləşdirilib. Vəziyyəti orta ağırdır. Qeyd edək ki, Nurlan Məmmədov Yunan-Roma güləşi üzrə Azərbaycanı 69 kiloqram çəki dərəcəsində təmsil edir. Allah şəfa versin.